Salam dostlar, salamlayıram hər birinizi. Bugünlərin biz 6-cı sinif ədəbiyyat dərsliyindən 1-ci cığır hekayəsi üzərində işləyəcək. Gəlin ilk öncə, əslində bu 1-ci cığırı sizə, deməli, 1-ci cığırı sizə verilməli idi bu əsər. Tətildən sonra, çünki burada tətildən sonra gələndən sonra, qış tətildən sonraki təsiratlarını soruşulmalıdır və o zaman üçün verilməlidir birinci cığır. Amma indi elə uşaqlar var ki, xahiş edirlər ki, müəllimə biz artıq qabağa düşmüşük, yəni işləyirik bu səhifələri. Ona görə mən də o uşaqlarımızı da nəzərə alıb, öncədən çəkməyi qərarlaşdırdım. Əslində sizin indiki mövzunuz sinifdən xaric mövzu olmalıdır. Amma ki, bu mövzunun da üzərində proqramla davam etdirən müəllimələr olduğu üçün uşaqlara yardım olmağa üstün tutdum. Gəlin başlayaq. Birinci cığır. Birinci cığırda, qoyun sizə əvvəlcə məlumat verim ki, əsərdəki obrazların başlıca xüsusiyyətləri baxımından müqayisəsi aparılır. Obrazların demək olar ki, burada biz ümumiyyətlə keçmişik də, nəqli mətnlərdə keçmişik ki, nəqli mətnlərdə necə gedir? Nəqli xarakterli mətnlərdə demişik ki, danışılan obrazları araşdırmağın yollarını öyrənirik orada ki, araşdırırıq, obrazları daha dərindən öyrənirik, onlar haqqında hansı obraz haqqında danışılırsa, o obraz haqqında daha ətraflı nəqli mətnlərdə onların xarakterlərinə üstünlük verilir. Təsviri xarakterli mətnlərdə demişik ki, məsələn, qar yağıbsa ətraf təsvir olunur, necə görünür, necə təsvir edilirsə, müşahidə etdiklərimizi yazıya alırıq. Yəni, gördüklərimizi, təsvir etdiklərimizi, gördüklərimizi, müşahidə etdiklərimizi təsvir edirik, yazıya alırıq. Bu şəkildə, amma yadınıza saxlayın ki, obrazlar haqqında ümumiyyətlə danışarkən mühakimə yürütmək əsasdır. İki obraz haqqında baxırıq o obrazları müqayisə etmək və mühakimə yürütmək mütləqdir. Deyə bilərsiniz, müəllimə mühakimə nədir? Bilməyənlər demişəm, mütləq dərsimiz başlayanda lüğətiniz qarşınızda olsun, qaralama olsun qarşınızdakı qeydlər aparasınız, sonra onları oxuyub yenidən ağlamalarda qeyd edəsiniz. Yadınızda saxlayın, qalsın yadınızdakı mühakimə fikir yürütmək deməkdir. Mühakimə fikir deməkdir. Deyirik, mühakimə yürüdür, yəni fikir yürüdür. Hansısa bir obraz haqqında öz fikrini yürüdür deməkdir. Qeyd edin lüğətinizdə mühakimə fikir deməkdir. Mühakimə yürütmək, yəni fikir yürütmək. Gəlin başlayaq ilk öncə birinci cığırdan. Düzdür, burada bizə tapşırıq biri verib də, əsərin oxusuna başlamazdan əvvəl oxuya hazırlıq işləri aparın, deyir. Əsas obrazları müəyyənləşdirin, onlar haqqında məlumat toplamaq məqsədi ilə təqdim edilən sxemlərə əsasən dəftərdə qeydlər aparın. Sxemi dəftərinizdə çəkə bilərsiniz. Amma gəlin biz oxuyaqın, çünki burada onların düşüncələridir, söylədikləridir, hissləridir, hərəkətləridir, düzdür. Biz oxumalıyıq ki, onları bilə əsəri oxumadan əvvəl oxuya hazırlıq işləri aparmaq üçün həmişə neyini edirik? Birinci cığır baxırıq mövzunun adına, baxırıq şəkilə, ilk abzası oxuyuruq ki, Südabə xala həmişə səhər tezdən durardı, uşaqları qalxanadık, lazım olan işləri görər, onlar üçün çay çürəyi hazırlayardı. Görürük ki, bir şəkilə baxanda görürük, hansı ucqar bir dağ yerində olan, deməli, Evlərdir, dağın döşündə olan görürük ki, yəni bir cığırla gedirlər həmən evdə. Yəqin bu evlərə doğru gedən cığla görə birinci cığır qoyulubdur o yolun mövzunun adı. Sonra şəkilə əsasən görürük ki, çətin bir qış günlərindən danışılır. Birinci cığır, yəni dedik ki, bu şəkildə gördüyümüz cığıra əsasən yəqin mövzu o şəkildə adlandırılıb da.
Fikir ilk yani oxumamışdan əvvəl ağlımıza gələn fikirlər budur ki, bu dağ döşündə yəqin ki çətin yaşam tərzindən, birinci cığır hekayəsində yəqin ki çətin yaşam tərzindən danışılacaq. Belə düşünürük, düşüncəmizi belə qoya bilərik. Çünki şəkil də bizə bunu deyir. Orada yəni orada biz neyini be orada uzaq başı bir gün iki gün istirahət eləmək olar da bu şəkildə yaşamaq olar daimi elə bir şəkildə elə bir yerdə yaşamaq taxta evlərdə görürük taxta evlərdə yəni çətin şəraitə oxşuyur ona görə də elə başa düşürük ki burada çətin bir məişət həyatından da söhbət gedir yəni bu şəkildə verə bilərik ki mövzuya hazırlıq kimi yəni oxumamışdan əvvəl dediyimiz fikirlərim. Amma əsər obrazları, əsas obrazları müəyyənləşdirmək üçün isə mütləq bu əsəri biz neyinməliyik, oxumalıyıq. Gəlin oxuyaqın. Birinci cığır. Oxumayanlar, sadəcə qulaq asıb əzbərləmək istəyənlər, heç olmasa kitabı beləncəyinə qoyub qarşınıza izləyin. Yəni oxumaq gözəldir. Özünüz oxusanız daha yaxşı olar. Amma qulaq yaddaşı da kimlər ki oxuyub çətinliklə dərk edirlər, onlara qulaq yaddaşı da çox kömək olur. Diqqətli olağın, oxuyağın və ətrafdakı sualları cavablandırağın. Südabə xala həmişə səhər tezdən durar, uşaqları qalxana tək lazım olan işləri görər, onlar üçün çay çörək hazırlayardı. Bu səhərdə hamıdan qabaq uyandı, qalxmaq istədi, amma gördü ki canı ağrıyır. Durmağa da həvəsi yoxdur. Bildi ki, xəstələnib. Yerinin içində astadan öz-özünə danışdı. Mən durmasam iş aşmaz. Gedim bulaqdan su gətirim. Çay qoymaq lazımdır. Hələ uşaqlar əl üzlərində yuyacaqlar. Sən demə evdə qoca nənə oyaq imiş. Ay, Südabə! Ay, Südabə! Yaman qar yağıb, dedim. Əyini qalın elə. Canın da üşütməsi olan Südabə xala dedi. Tərs kimi özüm də xəstələnmişəm. Eləsə durma yerindən. Qoca nənə Südabə xalanın qalxmasını itiraz etdi. Bəs evin işi necə olsun? Maşallah, iki uşaqlardır. İndi onları qaldıraram. Hərəsi bir işin qulpundan yapışar. Mən özüm də evdə. Südabə xala razılaşıb yerinə uzandı. Qoca nənə durub geyindi. Sonra nəvələrindən birinin çarpayısına yaxınlaşdı və onu dümsüklədi. Gəlin, bura qədər oxuduq, birinci sualın cavabını verir. Dümsüklədi sözünü deyə bilərsiniz, ay müəllimə. Dümsüklədi nə deməkdir? Yəni, səhərlər fikir verərsiniz də, indi analar gəlir sizi yuxudan durquzmağa. Yəni, ümumiyyətlə, səhər olmasın, gün ortalar yuxudan durquzmağa gələndə neyinir? Sizi belə yırğalayan kimi belə böyrünüzdən, çiyninizdən balaca-balaca belə vurur ki, yəni durun, durun. Sizi yerləyir, deyim də yerləyir. Yəni dümsükləmək, yəni böyründən balaca-balaca yüngül şəkildə yumruq kimi şeylərlə belə vurmaq ki, balaca, yüngülcə ki, yəni dur, ayıl yuxudan. O deməkdir dümsükləmək. Yenə bilməyənlər qeyd etsin. Dümsükləmək, yəni yumuşaq, kiçik yumurcuqlarla, yumruqlarla böyründən vurmaq. Elə bilin, xamır yoğuran kimi də, xamır yoğurmağı göz qabağınıza gətirin. O şəkildə elə bilin, insanı elə-elə vurub çağırır. Sonra, sizcə deyir söhbət, sizcə deyir söhbət hansı cığırdan gedir? Təbii ki, belə başa düşürük ki, şəkildə gördüyümüz cığırdan gedir. Digər bir cığır haqqında hələ heç bir məlumatımız yoxdur. Sizcə söhbət hansı cığırdan gedir? Şəkildə gördüyümüz cığırdan gedir söhbət. Çünki hələ yenə deyirəm, cığır haqqında elə bir məlumat burada verilmir. Gəlin dağını oxuyaq. Qoca nənə neynədi? Başladı. Bir-bir onları yaxınlaşıb nəvələrinə və onları dümsüklədi. İlxan, İlxan, dur, get bulaqdan su gətir. Çay qoyaq, xorey hazırlayaq. İlxan durdu. Bir dəqiqənin içində geyindi. Vedrəni götürüb eşiyə çıxdı. Və tezcə də əsə-əsə içəri gəldi. Boy, o qədər qar yağıb ki, dedi. Yol iz görünmür. Qoy bulağa, iz düşsün, sonra gedərəm. Qoca nənə o biri nəvəsinə yaxınlaşdı. Kəmran, Kəmran, dur get bulaqdan su gətir. Çay qoya, xörək hazırlayaq.
Kamran uyanıp kalktı. Tezcə səs içeri girdi. Ooo, o kadar qar yağıb ki, dedi. Yol iz görünmür. Qoy bulağa iz düşsün, sonra gedirəm. Qoca nənə indi də o bir nəvəsinin çarpayısına yaxın durdu. Nargilə, ay Nargilə. Dur git, bulaqdan su getir. Çay qoyaq, xörək hazırlayaq. Hiç el üzümü yumağa da suyumuz yoxdur. El üzümü yumağa da suyumuz yoxdur. Nargilə durub geyindi. Balaca közəni cinli alıb eşiyə çıxdı. Tezcə də geri qayıtdı. Boy, o kadar qar yağıb ki, dedi. Yol iz görünmür. Qoy bulağa iz düşsün, sonra gedib gətirərəm. Qoca nənə lap dilxor oldu. Dilxor olmaq nə deməkdir? Dilxor oldu. Nə deməkdir dilxor olmaq? Yəni keyfi pozuldu. Qeyd edin lüğətdə. Yəni keyfi pozuldu deməkdir. Gəlin sualları cavablandıraq burada. Deyir, necə düşünürsünüz? Elxan qarlı havada çölə çıxacaqmı? Deyir, Elxan, dur git bulaqdan su gətir, çay qoyaq, xörək hazırlayaq. Fikirləşirik ki, oğlan xeylağıdır, təbii ki, çıxacaq. Fikirləşirik bunu. Çıxacaq. Çünki oğlan xeylağıdır. Oğlan uşaqlarda biraz deyir, belə canlı olur. Oğlan uşaqları biraz, yəni, canlı görünüşcən demirəm, ha, kürəkli, elli kürək, elə demirəm. Canlı, yəni, qorxmurlar. Onlar çevik olurlar, tez olurlar. Yəni, hər bir işin öhdəsindən tez belə gəlməyə çalışırlar. Fikirləşirəm ki, Elxan qarlı havada çölə çıxacaq və suyu gətirəcək. Amma görürük ki, fikrimizi oxuduqca yanıldıq ki, Elxan geyindi. Görürsünüz necə? Elxan durdu, bir dəqiqənin içində geyindi. Vedrəni götürüb eşiyə çıxdı. Bak, görürsünüz necə? Bir dəqiqənin içində geyinir, durur. Fikirləşirsən ki, artıq o gedib suyu gətirəcək. Və deyir, tezcədə səsə içəri qayıtdı. Artıq burada səs tonumuz düşür. Çünki bu cür geyimlə, keçimlə tez hərəkət edən bir insan qarı görüb geri qayıtdı. Sonra ikinci bir sualda. İkinci bir sualda deyir, sizin həyatınızda belə bir hadisə olub mu? Əgər olubsa həyatınızda qeyd edin. Təbii ki, mən belə bu qədər qarda çox olan bir yerdə yaşamamışam deyə. Təbii ki, olmayıb mənim həyatımda. Mən özüm Azərbaycanın Kürdəmir rayonundan əslində oradanam deyə. Yəni, mənim uşaqlığım orada keçib, amma uşaqlıq vaxtı da mən, yəni, ora bilirsiniz ki, ölkəmizin, deməli, isti olan yerlərindən demək olar birincisidir. Yəni, orada qışda belə cinə qarı çox olsun, neynətin, belə bir qarlı yer görməmişim. Nə də ki, biz bulaqdan su gətirmək, indi onlar biraz bizdən də bəlkə çox-çox əvvəlki illərə aiddir. Olmayıb da, yəni mən rastlaşmamışam. Əgər sizin həyatınızda olubsa, qeyd eləyə bilərsiniz. Olmayıbsa, açıq şəkildə yazırıq ki, xeyir, mənim həyatımda belə bir hadisə olmayıb. Maraqlı gəlir bulaqdan su gətirmək. Kəndlərdə bundan rastlaşmışıq ki, kimlərsə bulaqdan gedir, su gətirir. Amma ki, mənim öz həyatımda olmayıb. Sadəcə olaraq maraqlı gəlir. Üçüncü sualımıza oxuyaq, sonra cavab verək. Dilxor olmağı da qeyd edin ki, dilxor olmaq, yəni keyfi pozuldu. Sonra nə deyir? Qoca nənə lap dilxor olun dedi. Qorxurdu ki, gedək yolda izdə qara batıb qala. Özü getmək istəyir axı. Niyə? Çünki Südabə xala xəstələnirdi. Bəs indi necə etsin? Məcbur olub balaca nəvəsinin yatdığı çarpayıya yaxınlaşdı. Balacıya, deməli, neçə nəvəsi var? Üçünü çağırdı, düzdür. Elxanı, Kamranı, Nargiləni. Bunların üçü də getmədi. Yaxınlaşsın, deyir, balaca nəvəsinə. Onun çarpayısına yaxınlaşıb, deyir, ay aslan, aslan, dur get bulaqdan su gətir. Çay qoyub, içək. Evdə bir gilədə suyumuz yoxdur. Aslan yerindən sıçrayıb qalxdı. Tezcə geyindi. Baxın, yerindən sıçrayıb qalxdı, tezcə geyindi. Bax, bizə burada indi sual verir ki, bu hissədə görürsünüz, bizə sual verir ki, aslanın deyir, cəsarəti sizdə hansı hissləri oyatdı? Aslanın cəsarəti hansı hissi oyatdı? Onun yerini olmaq istəyərdim. İstəyərdim elə onun kimi cəld, tez durum, geyinim, qəşəkcə, nənəm çağırsın ki, get bulaqdan su gətir. Başımı örtüm, şarfımı bağlayım.
Geçen o çığırı aça aça özüm yedim. İlk çığırı özüm açım. Yedim ve suyu götürüm gelim. Belə adama xoş gələn bir təəssürat bağışlayır. İndi hansı hisslər oyatdı? Deyə bilərsiniz ki, aslanın yerində olmaq istədim. O suyun dalınca özüm getmək istədim. Kaş mən də məsələn nənə ilə çağırıydı, durub su üçün göndəriydi, mən də gedib su gətiriydim. Yəni o hissləri yaşamaq istədim deyirsiniz. Deyirsiniz, aslanın yerində olmaq istədim. Kimlər istəyir bu şəkildə yaza bilər. Qoca nənə ilə deməli, aslan yerindən sıçrayıb qalxdı, tezcə geyindi, vedrəni götürüb eşiyə çıxdı. Qoca nənə ilə Südabə xalanın gözü qapıda qalmışdı. Onlara elə gəlirdi ki, aslan da indicə geri qayıdacaq. Biraz keçmişdi, qoca nənə pəncərənin qarşısına gəldi. Bulağa gedən qarlı yola baxdı. Ayaqlarına uzun boğaz çəkmə geyinmiş nəvəsinin qara bata-bata getdiyini görəcək, xoşbəxtliklə gülümsədi və ürəyində dedi. Mənim qoçaq balam, oxumaqda da, işdə də mənim birinci balam. Bax, bu mətnin demək olar ki, ideyasıdır ki, oxumaqda da, işdə də mənim birinci balam. Yəni, hər işdə birincilik əsərin ideyası kimi götürə bilərik. Burada qeyd edin, əsərin ideyası kimi ki, hər işdə birinci, hər işdə birincilik gözəldir. Və bu şəkildə qeyd edə bilərsiniz. Oxumaqda da deyil, işdə də mənim birinci balam. Hər işdə birincilik gözəldir. Yəni, bu mətnin deməli, ideyasına yaza bilərsiniz. Çünki ilk çığırı da kim açır? Aslan açır. Bax, suallar əmələ gəlir. Buradan sual verə bilərsiniz. Neçə obraz var idi mətində? Obrazların adlarını deyin. Neçə nəvə var idi? Suya hansı nəvə getdi? İlk çığırı hansı nəvə açdı? Digər nəvələr suya niyə getmədi? Digər nəvələrin oxşar xüsusiyyətləri nə idi? Aslanla, məsələn, Kamranın, Elxanın oxşar olmayan xüsusiyyəti nə idi? Nə idi oxşar olmayan xüsusiyyəti? Onlar da durdu, tez geyindilər, keçindilər, çıxdılar aslan kimi. Sadəcə qarı görüb geri qayıtdılar. Niyə görə? İstədilər o cığırı onlar üçün kimsə açsın ki, o yol asanlaşsın, onlar getsin. Yəni, amma aslan nə idi? Balacı onlardan çox-çox balacı olmasına baxmayaraq, özünü ilk açan, o cığırı açan özü olsun deyib, o yolla da getdi. Nənəsinin istədiyi suyu da ona gətirdi. Bilirsiniz, yəni bunu kimsə etməli idi də. Onlar gözlədi ki, Elxan, Kamran, Nargilə gözlədi ki, kimsə etsin bu cığırı, kimsə açsın bunlar getsin, gəlsin. Amma aslanın düşüncəsi necə idi? Aslan düşünmürdü kimsə açsın. Aslan deyirdi, bu cığırı açmaq lazımdırsa, bu yolu getmək lazımdırsa, cığır da hələ açılmayıbsa, bunu edən kimsə olmalıdırsa, bu elə mən olum. Mən olum. Bu hal-hazırda bu suyu mən gətirməliyəm, sən mən olum. Çünki neçə-neçə evlər, hamısı aslan, hamısı Kamran, Elxan, Nargilə kimi düşünür ki, kimsə yolu açsın, mən gedim. Amma aslan necə düşünürdü, o yolu açmaq lazımdırsa, o yolu getmək lazımdırsa, bunu da mən etməliyəm. Nəriman Süleymanova məxsus bir əsərdir. Çox gözəl bir əsərdir. Burada hansı suala cavab vermədik? Aslan cəsarəti sizdə hansı hissləri oyatdım? Aslanın yerində olmaq istəyərdim, cəsur olmaq istəyərdim, onun kimi hər şeydə birinci olmaq istəyərdim. Sonra balaca aslan öz hərəkətləri ilə sizə nə öyrətdi? Baxın, bu sual, yəni mən də hər şeydə birinci olmaq istəyərdim, daha cəsarətli olmağı öyrətdim, daha güclü olmağı öyrətdim. Nəinki həyatın çətinliklərindən, qardan, yağışdan heç zaman qorxmaq, heç onlardan da qorxmaq lazım deyil. Nəinki həyatın bu keşməkeşli yollarından, bu yollar qırağda qalsın, bu qardır, yağışdır, borandır. Bunların heç birindən yanı qorxmaq lazım deyil. Sadəcə olaraq qısa yazırsınız ki, balaca aslanın öz hərəkətləri məni, hərəkətləri ilə sizə nə öyrətdi? Mənə nə öyrətdi? Cəsarətli olmağı öyrətdi, mənə tənbəl olmamağı öyrətdi. Sonra hər bir işdə həvəsli olmağı və hər bir işdə birinciliyi öyrətdi. Birinciliyi ki, birinci olmaq daha yaxşıdır. Sonra bizə nə verir burada?
Burada tapşırıklar verir. Koyuyorum. Yine de. Tapşırıqlar əvvəl var burada qaydağın birinci səhifəyə. Baxın bunu edeyim, bu tapşırıqı. Nə deyir bu tapşırıqda? Deyir, əsas obrazları müəyyənləşdirin. Onlar haqqında məlumat toplamaq məqsədilə təqdim edilən çıxımlərə əsasən dəftərdə qeydlər aparın. Çıxımı dəftərinizdə çəkə bilərsiniz. Əsas obrazları müəyyənləşdirin deyəndə bir əsas obraz kimi idi burada? Əsas... nənə idi, qoca nənə idi əsas obraz. Bir də Südabə xala. Onlar haqqında yazaq ki, gəlin birinci Südabə xalanı yazaq. Südabə xala. Yazır Südabə xala nə düşünürdü? Düşüncələrini qeyd edirsiniz bura. Südabə xala düşünürdü ki, mən dedikcə qeyd edin. Deməli, Südabə xala düşünürdü ki, neynəməliyəm, mən durmasam iş aşmaz, gedim blokdan su gətirim, çay qoymaq lazımdır, uşaqlar əli üzünü yumaq. Bu belə gedir də. Deməli, düşüncələrinə nə yazmalıyıq? O düşünür ki, mən durmasam iş aşmaz. Yəni, mənsiz heç bir iş alınmaz. Bu belə fikirləşirdi. Sonra hərəkətləri nə idi? Hərəkətləri. Deməli, hərəkətləri də bu idi ki, necə idi o görək? Gedim bulaq. Hə, gedim deyir bulaqdan su gətirim, çay qoyu, əl uşaq, əl üzlərini yuyacaqlar. Hərəkəti nə idi? Yerindən durmaq istəyir, amma bacarmır. Bu hərəkət hissəsində yazırsa, yerindən durmaq istəyir. Bacarmır, amma onunla belə özündə güc toplayıb yerindən durmaq istəyir. Məqsədi nə idi? Məqsədi evin işlərini çatdırmaq, uşaqlara məqsədi nə idi? Yəni, su gətirsin bulaqdan, çay qoysun, uşaqlar əl üzlərini yusun. Yəni, evin abi havasını, gündəlik o abi havasını təmin etmək istəyir də. Ona görə də yazıq, məqsədi nə idi? Məqsədi bulaqdan su gətirmək və uşaqlara çay qoymaq, əl üzlərini, isti su qoymaq ki, əl üzlərini yusunlar. Başqaları onun haqqında nə deyirdi? Burada başqaları onun haqqında heç nə demir. Qoca nənə bircə deyir ki, durma. Yəni, başqaları onun haqqında heç nə demir də. Deməli. Deməli, bax, burada bu hərəkətləri yerinə, bunu yada bilərsiniz. Sonra ki, hamıdan qabaq oyandı, yuxudan durdu, hamıdan qabaq oyandı. Qalxmaq istədi, amma gördü, canı ağrıyır, durmağa da həvəsi yoxdur. Bildi ki, xəstələnir. Bax, bu hissi yaza bilərsiniz bura. Deməli, yerinin içində də astadan öz-özünə danışdı. Həmən bu abzası, ikinci abzası, eyninin hərəkətləri olan yerə yaza bilərsiniz. Sonra söylədikləri nə idi? Söylədikləri ki, mən durmasam iş aşmaz, gedib bulaqdan gələk su gətirim, çay qoyum, bunu deyir. Sonra deyir, tərs kimi özümdə xəstələnmişəm, bunu deyir. Bəs evin işi necə olsun? Bunu deyil, bəs söylədikləri budur. Bəs evin işi necə olsun? Qeyd edirsiniz, bir. Sonra mən durmasam evin işi aşmaz. Sonra deyir, üçüncü də tərs kimi özümdə xəstələmişəm. Bunların üçü də bunun söylədikləridir, Südabə xalanın. Hissləri nə idi? Hissləri xəstələndiyini hiss edirdi, xəstələnmişdi. Bir də ki, hiss edirdi onu ki, xəstələnmişdi. Bir də hisslərinə yaza bilərsiniz ki, evin, yəqin ki, Südabə xala ana idi də, analıq hissi ona güc gəlir. Yəni, o evin işlərini həll etməyə haqqında o düşüncələrinə gedir, onu yazmayaq. Yazmayağın onu. Hisslərinə gedir ki, hiss edir ki, xəstələnmişdi. Bunu yaza bilərsiniz. Hiss edir ki, xəstələnmişdi. Xarici görkəminin təsviri, portret çizgiləri. Burada onun portret çizgiləri haqqında heç nə verilmir. Deyilmir ki, necədir, saçı ağdı mı, qaradı mı. Elə bir şeylər deyilmir. Heç bir şey yoxdur. Bir də burada hərəkətlərinə bunu da yaza bilərsiniz. Baxın, Südabə xala razılaşıb yerinə uzandı. Bu fikirdə yaza bilərsiniz. Xarici görkəmini boş buraxırıq. Yoxdur xarici görkəmi haqqında bir məlumat. Başqa mühüm məlumatlar, başqa elə bir mühüm məlumat verilməyib. Yəni,
Elə bir mühüm məlumatları yoxdur. Bu iki yer boş bırakılır. Nümunə sonra aşağılı kimi yazırıq. Qoca nənəni yazırıq. Qoca nənəni. Qoca nənə. Bu Südabə xalaydı. Bu da kimdir? Qoca nənə. Deməli, qoca nənə nə düşünürdü? Qoca nənə düşünürdü ki, gedib deməli, nəvələrini durğuzmağı düşünürdü ki, nəvələrini durğuzsun və onları sudalayacağını göndərsin. Bu kim düşünürdü? Qoca nənə. Qoca nənənin düşüncələridir. Sonra hərəkətləri nə idi? Gedir birinci, nəvələrini dümsükləyir. Nəvələrini dümsükləyir. İkinci, bir-bir nəvələrini çağırıb dümsükləyir bu. Bu haqda. Sonra bir düşüncəyə bunu da yaza bilərsiniz ki, qoca nənə fikirləşir ki, nənə fikirləşir ki, geyinib gedib bəlkə suyu özü gətirsin. Sonra fikirləşir ki, yox, yolda batıb qalaram, gedib gətirə bilmərəm. Ona görə də bunu da onun düşüncələrinə də qoymaq olar. Məqsəd, məqsədi nə idi nənənin? Məqsədi Südabənin məqsədi ilə eynidir. Suyu bulaqdan su gətirib, deməli, çay qoymaq məqsədləri eynidir. Başqaları onun haqqında nə deyir? Bu yer boş qalır, heç nə verilməyibdir bizə burada. Baxın, bu X qoyduqların boş qalır. Bu yerdə başqaları haqqında heç nə verilməyibdir biz orada. Söylədikləri nədir? Söylədikləri Elxanı çağırır, dur get. Söylədikləri nədir? Ümumiyyətlə bunu yazın bir yerə ki, dur get, bulaqdan su gətir, çay qoyaq, xörək hazırlayaq. Üç nəvən üçünə deyir, Elxana da deyir, Kamrana da deyir, Nargiləyə də deyir, Aslana da, dörd nəvən dördünə də deyir ki, dur get, su gətir və çay qoyaq, xörək hazırlayaq. Daha sonra hissləri nə idi nənənin? Nənə hansı hissləri keçirirdi? Nənədə elə bir, məsələn, hiss olmur da. O sadəcə qız deyəndə xəstəyəm, ona deyir ki, uzan yerində yat, durma. Elə isə yat, durma. Elə bir hissi yox idi. Nənədən Gülsəni çiyinə alıb eşiyə çıxdı. Sonra elə görək. Hə, bax, burada bunu yazırsınız, hissləri olan yerə ki, nənə qarlı gedən yola baxır, balasına baxır və fərəh hissi keçirdir. Mənim qoçaq balam oxumaqda, işdə mənim birinci balam. Bax, bura yazırsınız ki, nənə pəncərədən öz, deməli, aslan nəvəsinə baxır və fərəh hissləri keçirdir. Fəxir də yaza bilərsiniz, fəxir hissləri keçirdir, fəxir edir. Fərəh hissləri, fərəh hissləri keçirdir. Xarici görkəminin təsviri, nənənin də xarici görkəmi verilməyib burada. Bu hissədə boşdur. Başqa mühüm məlumatlar, yoxdur. Burada qoca nənə Südabə xalanın gözü qapıda, onlar da elə gəlir ki, aslan necə geri qayıdacaq. Burada bax, Südabənin də hissləri olan hissiyə yazarsınız, xəstələndiyini hiss edirdi. Bir onu yazdınız, bir də ikinci yaza bilərsiniz bu hissədən ki, Südabə xalada həyəcanlı idi. Deməli, gözləri qapıda qalmışdı, balaca aslanı gözləyirdilər. Bu hissi yaza bilərsiniz, onu nəniyə də yaza bilərsiniz və Südabəyə də yaza bilərsiniz. Bu birinci çalışmamız bizim. Birinci çalışmamız bu qədər. Keçəkin sonra burada var bizim çalışma 2-yə. Çalışma 2-də 1, 2, 3, 4 dənə görürsünüz ki, 4 dənə görürsünüz ki, deməli şəkil verilib. Yəqin ki, 4 şəkil nə deməkdir? 4 şəkil, təbii ki, 4 nəvə nəzərdə tutulur. Əvvəlki dərsdə oxuduğunuz əsərin obrazları haqqında məlumat toplamışsınız. Həmin məlumatlarla bir daha nəzər salın. Təqdim edilən sxemlərdən istifadə etməklə əsərin obrazlarını davranış və əməllərinə görə səciyyələndirin. Onlar haqqında əsaslandırma, mühakimə yürüdün. Bir yaxı sizə dedim, nədir mühakimə? Yəni fikir yürüdün. Gəldiniz qənaətləri yoldaşlarınızla müzakirə eləyin. Yəni, müzakirə eləyirik, sən deyirsən, o sənə bir-birinizlə, yəni
bir obrazı müzakirə edirsən ki, mən onun yaxşısını belə fikirləşirəm, mən fikirləşirəm, aslan daha çevikdir, aslan daha cəsarətlidir, aslan balaca olmasına baxmayaraq onlardan daha məntiqlidir, daha məqsədlidir. Bu cür müzakirə, digər biri deyir ki, məsələn yoldaşın deyir ki, yo, mən fikirləşirəm ki, aslan məqsədli deyil, sadəcə balacadır, nənəsə dedi, dur, ged, o da getdi. Yəni, müzakirələr aparırsınız, müzakirə bu deməkdir. Gəldiyiniz qənaətləri yoldaşınızla müzakirə eləyib, artıq bir ortaq məxrəcə gəlirsiniz, artıq ikiniz də razılaşacağınız bir fikirə gəlməlisiniz müzakirədə. Onların diqqətə layiq fikirlərindən yararlanın. Əsərdə və sxemdə qarşılaşdığınız yeni sözlərdən təqdimatlarınızda istifadə edin. Rast gəldiyimiz yeni sözlər ki, vardı, orada dilxor sözü vardı, hansı kimi sözlər vardı ki, bilmirdik. O sözlərdən istifadə etmək lazımdır. Dümsükləmək sözü dedik. Deyir, o sözlərdən bu təqdimatlarda, təqdimat hansıdır? Yəni, bax, bu verilən, bax, bu şəkillərdə deyil, yəni istifadə edin təqdimat sualların cavablarından. Obraz kimi götürək, kimi götürək? Burada birinci Elxanı götürürük, Elxanı götürək. Bu obraz haqqında deyir, nə düşünürsünüz? Düşünürəm ki, deməli, qoçaq oğlandı, cəhddi, düşünürəm, bu hissiyə yazırsınız, obraz haqqında nə düşünürsünüz? Cəhddi, qoçaqdı, sadəcə olaraq, deməli, kiminsə etdiyi bir işin arxasınca getməyə xoşdur. Yəni, özü birinci olmağı xoşlamır. Belə uzun yazmayalım. Gəlin, görüm, necə yazdım onu sizə. Deməli, bu obraz haqqında nə düşünürsünüz? Düşünürəm, cəhddi. Deməli, yuxudan durmaqda tənbəllik çəkmir. Sadəcə olaraq, deməli, qarı görüb qorxur, qarı görüb qorxur. Siz bu obrazın yerinə olsaydınız nə edərdiniz? Təbii ki, mən əgər özüm deyirəm, o obrazın yerinə olsaydım, geyinmişdimsə, qapını açıb çölə çıxmışdımsə, artıq isti paltardayamsa, bu yola hazıramsa, başlandığım bir yolu yarımçıq qoymazdım və mütləq bu yolu getməyə çalışardım. İndi siz necə düşünürsünüz, o şəkildə verə bilərsiniz. Amma mən olsaydım, o yolu gedərdim. Ən çətin nədir? Yerin içindən durmaq və əynini geyinmək. Əgər bir işi başlamışsansa, onu yarımçıq qoymaq heç də düzgün olmazdı. Bu obraz nə edirdi? Bu obraz nə inir? Yuxudan durur, əynini geyinir və qarı görür, qorxur, getmir. Sonra bu obraza, yəni belə qorxur, itdən pişik deyəm, məsələn, şirdən qorxan kimi qorxmur da. Yəni qorxur, o yolda, o cığırı açmaqdan qorxur. Bu obraza münasibətiniz necədir? Fikrinizi əsaslandırın. Münasibətim odur ki, yəni sadəcə olaraq canında tənbəlliyi var, tənbəlliyi var və o cığırı açmaqdan qorxur. Çünki o cığırı açmaq üçün biraz səy göstərmək lazım idi. Çünki o cığırı açmaq üçün birinci olmaq lazım idi. O cığırı açmaq üçün biraz çətinliklərə dözmək lazım idi. Sadəcə olaraq Elxan bu çətinliklərdən qaçır. Bu obrazda ən çox diqqətinizi nə cəlb etdi? Diqqətimi cəlb etdi. Həqiqətən də onun nənəsi çağıran kimi yuxudan durub tez geyinməyi. Cəhd deyir ki, yəni biz adətən görürük ki, neçə dəfələrlə çağırıq ki, dur, dur, gecikirsən 5 dəqiqədə, 10 dəqiqədə, 5 dəqiqədə, 10 dəqiqədə yatım deyirsiniz. Amma burada nə cəlb etdi? Bu cür soyuq qış havasında isti evdə o, yəni tez geyinir, durur, elə nənə çağıran kimi də durur. Sadəcə o cığırı açmaqdan qorxur deyə yerinə qayıdır. Bu obrazda deməli, dedik ki, ən çox diqqətinizi nə cəlb etdi? Təbii ki, onun yerindən tez durub, nənəsi çağıran kimi yerindən tez durması. Sonra gəlir, Elxandan sonra kim idi? Kamran hesab etmirəm, düzdür mü? Kamran. Demək olar ki, eyni şeyləri Kamrana da aid etmək olar, eyni şeyləri Kamrana da aid etmək olar. Kamran da deyir, bu obraz haqqında nə düşünürsünüz? Yəni, eyni şeyi soruşur bizdə. Yəni, Kamranda da neyini? Kamran da çağıran kimi durur da. Kamran oyanıb qalxdı, tezcə əsəsə içəridə gəldi. Kamran da durur. Yenə o da bu obraz haqqında nə düşünürük deyəndə yaza bilərsiniz ki, Kamran da yuxudan qalxır, sadəcə cığırı açmaqda tənbəllik edir.
Siz bu obrazın yerine olsaydınız ne ederdiniz? Bu obrazın yerine olsaydım hemen gelip bulaktan su getirerdim. Bu obraz ne edirdi? Bu obraz çölde qarı görüb, deməli, çölde qarı çox yağdığını görür və cığırın olmadığını görüb geri qayıdır. Bu obraza münasibətiniz necədir? Fikrinizi əsaslandırın. Münasibətim Elxana olan münasibətim kimidir? Yəni, deməli, Elxana olan münasibətim kimidir? Eynən, yaxşıdır, cəlddir. Sadəcə olaraq, yuxudan durmaqda tənbəllik etmir. Sadəcə olaraq, deməli, o birinciliyi də dərk etmir ki, mən birinci olum da, o cığırı açmağı gözləyir. Sonra bu obrazda ən çox diqqətinizi nə cəlb etdi? Bu obrazda ən çox diqqətimi cəlb eləyən elə bir məqam olmadı. Burada da hamı kimi oyanıb qalxdı. Yəni bu da durdu, yuxudan durdu. Nənə çağırdı, o yuxudan durdu. Sadəcə belə önəmli bir Elxan məsələn bir dəqiqənin içində deyir geyinib vedrəni götürüb eşiyə çıxdı. Amma Kamran neynədi? Kamran oyanıb qalxdı, tezcə də əsəsə içəri girdi. Burada belə bir diqqət cəlb eləyən böyük bir şey yoxdur. Ola bilər nənə Kamranı 5 dəfə çağırıb, 3 dəfə çağırıb, axırı Kamran oyanıbdı. Sadəcə olaraq yenə deyirik ki, burada obrazda ən çox diqqətinizi cəlb edən nə oldu? Elə bir mühüm məqam olmadı da yaza bilərsiniz. Yaza bilərsiniz ki, Kamran da Elxan kimi yuxudan durdu. Qarı görüb və cığırın olmadığını görüb geri qayıtdı. Sonra bu şəkildə məni yana elə bir cəlb eləyən bir şey olmadığına görə belə bir böyük bir şey də deyə bilmirik. Sonra burada tapşırıq 3-ə baxırıq. Tapşırıq 3-də nə deyir? Deyir, siz artıq əsərdəki obrazların davranış və əməllərinə görə səciyyəvi cəhətlərini müəyyənləşdirmişsiniz. Obrazları həmin cəhətlər baxımından qarşılaşdırın, deyir. Bu zaman qarşılaşdırma, müqayisə etmə formadan istifadə edin və təqdim edilən sxem üzrə iş aparın. Səhifə 6, yox, cədvəl 6, səhifə 20-yə qayıdaq. Cədvəl 6. Sayfa 20'ye. Sayfa 20'de cedvel 6 var burada. Qarşıdurma müqayisə etmə forması. Baxın, bu cədvəldir. Şagirdlər bir daha dərindən düşünməyə istiqamətləndirən suallar deyil. Bir daha dərindən düşünmək üçün araşdırma zamanı istifadə edilən bir sxem verilir bizə burada. Müzakirə zamanı istifadə edilən açar sözlər. Araşdırma zamanı istifadə edilən sxem. Bizə baxın, indi kitabımızda sxem verilir. Deyir, fərqli cəhətləri, fərqli cəhətləri obrazlar. Biz obrazları müqayisə eləyək. Gəlin bu oxşar, bu yerə qoyağın. Deməli, müqayisə eləyin, 3 tərəfdə olsun, baxın bu tərəfdən 3 tərəfdə olsun Elxan, Kamran, Nargilə. Bu bir tərəfdə də olsun Aslan. Aslan. Gəlin, indi bunları müqayisə eləyin. Deyir, müqayisə eləyin. Hansı anlayışlarla müqayisə edilir? Anlayışlarla müqayisə edilir. Müqayisə etmək üçün baxırıq. Fərqli, fərqli cəhətlər nə idi? Bunlar, deməli, canlarında tənbəlliyi vardı. Yazırsınız, babur hissiyə yaza bilər. Canlarında tənbəlliyi vardı. Elxan gilə yazırsınız, bir. Canlarında tənbəlliyi vardı. Aslan çox tənbəl deyildi. Aslan tənbəl deyildi. Bunlar qardan qorxurlar, cığırın olmamağından qorxurlar, amma aslan cığırın olmamağı onu qorxutmur. Sonra oxşar cəhətləri nə idi? Oxşar cəhətləri o idi ki, dördü də nənənin sözünə baxır, yazın, oxşar cəhətlərini yadırdınız ki, dörd, deməli, dörd nəvə, dörd nəvənin dördü də nənənin sözünə qulaq asır. Yerlərindən durmağa tənbəllik etmirlər. Dördü də çağıran kimi yuxudan durur. Sonra Elxan, deyir, əksidir. Kim kimin əksidir? Elxan, Kamran, Nargilə bir-birinin əksidir. Yox, bir-birinin əksi deyil. Elxan, Kamran, Nargilə və Aslan. Deməli,
bunların üçü eyniliği təşkil edir. Elxan Kəmranla ilə eyniliği təşkil edirlər. Xasiyyətdən demək olar davranışlar, davranışlarında xasiyyət yox, davranışlarında eyniliği təşkil edirlər. Amma Aslan Elxan Kəmranla ilə deməli əksi, yəni o eyniliği təşkil etmir. Sonra deyir ki, baxmayaraq deməli Elxan Kəmran Nargilə yerlərindən durdular. Bu sözdən istifadə edək. Baxmayaraq deyir onlar yerlərindən durdular, amma bulaqdan su gətirməyə cığır olmadığı üçün getmədilər. Sonra deməli deyə bilərik ki, Aslan nəinki, bax nəinki sözünü götürə bilərik. Deyərik ki, nəinki Aslan yerindən tez qalxdı. Hətta gedib suyu da gətirdim. Bulaqdan su gətirmək üçün də getdim. Yəni, bunların oxşar cəhətlərini, fərqli cəhətlərini bu şəkildə veririk. Aslanla Elxan Kəmran Nargilədə fərq ondan ibarətdir ki, Aslan məqsəd yönlü uşaqdır. Necə? Məqsəd yönlü uşaqdır. Və hər dörd uşaq demək olar ki, nənənin sözünə qulaq asır, hər böyük uşaq böyük sözünə qulaq asır. Sadəcə olaraq bunların bir fərqli cəhəti olur. Bu üç uşaqla Aslanın bir fərqli cəhəti var ki, Aslan məqsəd yönlü və çətinlikdən qorxmayan uşaqdır. Elxan Kəmran Nargilə isə qismən çətinliyə sinə gəlməkdə çətinlik çəkən uşaqlardılar ki, onlar o çətinlikdən biraz qorxurlar. Amma Aslan isə çətinlikdən qorxmur. Mənə elə gəlir ki, bu sualı da deməli, tam şəkildə cavablandırdıq. Cavablandırdıq sualı da. Yəqin ki, baxın, bu hissə idi də bura. Bunu da yaza bildiniz ki, mən sizə dedikcə fərqli cəhətlərini bu hissiyə qoyun, oxşar cəhətlərini bura, oxşar cəhətləri nə idi dedik. Bax, bir də burada şəkil üzərində verirəm sizə, oxşar cəhətlərinə yazırsınız ki, bir, hər dörd nəvə nənənin sözünə baxır, hər dörd nəvə nənənin sözünə baxır, ikiyə qeyd edirsiniz ki, deməli, dördü, hər dörd nəvə nənənin sözünə baxır dedik. Tərbiyəli uşaqlardılar. Tərbiyəlidirlər. Yəni, onlardan bir əxlaq normasının pozuntusunu görmədik. Sonra burada yazırsınız ki, bura dedik ki, biz yazaq Elxan, Kəmran, bu obraza Kəmran, Nargilə idi. Qızın adı Nargiləni yazırıq. Bu hər üç obrazın, deməli, qismən çətinlikdən qorxurlar, qismən çətinlikdən deməli qorxurlar, qorxurlar çətinlikdən. Amma burada yazdıq ki, fərqli cəhətinə, Aslanın onlardan fərqli cəhəti nə idi? Aslan məqsəd yönlü idi, məqsəd yönlü idi, birinci olmağı sevirdi, birinci olmağı. Deməli, Aslana yazırıq. Bura Aslandı. Aslan məqsəd yönlü idi, birinci olmağı sevirdi və deməli, dözümlü idi. Bu uşaqlara isə qismən çətinlikdən qorxurlar. Deməli, qorxurlar, sonra çətinliyə dözmürlər. Bunu yaza bilərsiniz. Çətinliyə 2, çətinliyə deməli, çətinliyə dözmürlər və birincilik olmaqdan olmaqda tənbəllik çəkilir. Birincilik olmağı bacarmırlar, birinciliyin ləzzətini ala bilmirlər. Amma məqsədi yönlü deyillər, onu yaza bilərsiniz. Amma dedik ki, Aslan məqsədi yönlü uşaqdır. Bu şəkildə, yəni bunları qeyd edə bilərsiniz. Oxşar cəhətləri də hər dördü nənənin sözünə baxır və hər dördü tərbiyəli uşaqlardır. Tapşırıq 4-də nə deyir? Deyir, çıxardığınız nəticələri yoldaşlarınızla müzakirə edin. Əsaslandırılmış fikirləri nəticələrinizə əlavə edin. Çıxardığınız nəticələri yoldaşlarınızla özünü müzakirə edəsiniz ki, mən Aslanı məqsədi yönlü görürəm. O deyəcək, yox, məqsədi yönlü deyildi. Sən deyətən, niyə ki, getdi suyu gətirdi? O deyəcək, yox, o birisilər də gedərdə, cığır yox idi. Deyəsən, elə əsas cığır açmaq idi. O birisi uşaqlar ona görə getmədi ki, cığır yox idi. O demək deyil ki, onlar qardan, soyuqdan qorxdular. Yox,
Onlar cığırın olmamağından qorxdular. Cığır yox idi, getməkdən qorxdular. İlk cığırı kim açdı? Təbii ki, Aslan açdı. Aslan açandan sonra o cığırla getmək asanlaşır mı? Təbii ki, asanlaşır. Müzakirə edərkən obrazlı sözlərdən, ifadəli nitqlərdən istifadə edin. Yəni, baxmayaraq, nəyin ki, obrazlı sözlər deyəndə nəyi nəzərdə tutur? Yəni, bu sözlərdən istifadə edəsiz ki, baxmayaraq ki, Aslan bunu bacalırdı, baxmayaraq ki, Kəmran yuxudan durmuşdu, nəyin ki, Aslan getdi, nəyin ki, həmçinin belə oldu. Məsələn, bu sözlər baxmayaraq, həmçinin, nəyin ki, hətta bu kimi sözlərdən istifadə edəsiniz. Tapşırıq 5-ə baxırıq. Tapşırıq 5-də deyir, oxudan sonra təlimatını yerinə yetirin, oxuduğunuz mətni qiymətləndirin. Əsər hansı janrda yazılmışdı? Əsər təbii ki, hekayədir. Bir hekayə kimi verilib bu bizə burada. Fikirlərinizi əsaslandırın. Çünki artıq, deməli, burada nəql yolu ilə danışılır, nəql kimi danışılır, obrazlar arasında müqayisələr danışılır. Və o bizə deməli, nəql yolu ilə çatdırılır ki, burada nələr baş verir, başlayacaq xüsusiyyətləri bizə göstərir. Ona görə də yəni, obrazlar haqqında da fikir yürütmək olur. Sonra fikirləri dəqiq ifadə edilmişdirmi? Ümumiyyətlə, fikrin ifadəsi sizi qane edirmi? Təbii ki, fikirlər çox dəqiq ifadə edilibdir. Fikirlər məni qane edir. Oxuduqlarınızı ətrafınızda baş verən hadisələr və digər oxuduğunuz mətnlərlə əlaqələndirin. Ətrafda baş verən hadisələr deyəndə, hansısa bir, məsələn, Şah dağda olmuşsunuzsa, Pir Qulu Şamaxıda olmuşsunuzsa, Hündür dağ yerlərini deyirəm, o yerlərdə olmuşsunuzsa və hansı kənddə, kəsəkdə, məsələn, qarlı yerlərdə, Qubada, Qəbələdə, İsmaildə, qar yağan hündür yerlərdə olmuşsunuzsa, o hadisələrlə, hansısa başınıza gələn bir hadisələrlə müqayisə eləyə bilərsiniz. Biz də qarda sürüşmüşdük, biz də qarda, məsələn, qarda cığır açmaq çətin idi. Biz də bir gün, məsələn, kateclərdə qalmışdıq, katecdə açdıq, qış vaxtı gördük ki, qar yağıbdı, o cığırı mən açdım, ya qardaşım açdı, ya atam yolu təmizlədi, biz cığır açdı, o yolla hərəkət etdik. Digər, deməli, hadisələrlə əlaqələndirə bilərsiniz. Sonra oxuduğunuz digər mətnlərlə, məsələn, buz dərsə gedən bir uşaq çıxdı buz üstə, qoçaq sürüşdü birdən-birə, yıxıldı yerə. Məsələn, o buz üstündə yıxılmağı ki var onun, o hissələrini götürə bilərsiniz ki, məsələn, o mətn uşaqlıqdan yadımdadır deyə bilərsiniz ki, deyə bilərsiniz ki, məsələn, hə, onun qar üstündə getməyə ki, uşaq deyir, görsünüz necədir, deyir, dərsə gedən bir uşaq, çıxdı buz üstə qoçaq, sürüşdü birdən-birə, dəydi üz üstə yerə. Yəni, bunları neyəyərik? Olduğumuz yaddaşımızda olanlarla deyə bilərsiniz ki, baxca vaxtı oxumuşam, körpə vaxtı örgənmişim, bunlarla müqayisə eləyə bilərsiniz və yaxud da hansısa indi mənim yadıma düşmür qarlı bir olan mövzu varsa, qarlı bir mətnlər varsa, onlarla müzakirəsini apara bilərsiniz. Oxuduğunuz mətn üzərində düşünün. Bu yerdə sizə çox gözəl tövsiyə edirəm. Yenə Azərbaycan kinolarından baxasınız. İvanuşka, evdə deyin, atalar, analar, nənələr, bibilər bilir, yəqin xalalar bilirlər. Soruşun, İvanuşka deyilən bir kino yazın. Çox gözəl bir kinodur, uşaq kinosudur. Qoyun, baxın. Bizim üçün uşaqlıqda ümumiyyətlə yeni il İvanuşkasız olmazdı. Hər il eyni kinoya dönə-dönə baxardıq. Bu yaşımda, bu dövrdə də mən o kinoya böyük maraqla yenə baxıram. Hansı kinonu əzbər bilirəm. Çox gözəl kinodur. İvanuşka, baxın ona, adı İvanuşka. Yazırsınız YouTube-a. İvanuşka yazın və baxın, çıxacaq orada Nastinka adında bir qız da olur. Çox gözəl kinodur. Sonra eynən biraz bizim Göyçək Fatmaya bənzər hissə oxşarlıqları var onun. Sonra oxuduğunuz mətn üzərində düşünün, düşündük, gördük. Çox gözəl, yəni burada qoçaqlıq göstərən aslan oldu və mətn bizə dedi ki, birincilik çox gözəl bir hissiyyatdır. Birincilik əla bir hissiyyatdır. Bu əsərimizin ideyası olsun. Bu əsərdən hansı qənaətə gəlmək olar? Birinci olmaq gözəldir. Bu qənaətə gəlmək olar. Mətnin sonunda nə kimi dəyişiklik etmək istərdiniz? Çox istərdim ki,
Metnin sonunda görüm ki, aslan artık suyu getirip səhər süfrəsi düzeldilib ve o səhər süfrəsi düzeldiləndə, onlar üzlərini yuanda, çay süfrəsində oturanda çox istərdim ki, Kamranın, İlxanın və Nargilənin münasibətini bilim. Kamranı, aslanın gətirdiyi suya münasibətini bilmək istəyərdim ki, onlar hansı hissləri keçirdir. Məncə böyük olduqlarına görə biraz utanç hissləri keçirdə bilərlər orada. Ona biraz yox, çox utanç hissləri keçirdə bilərlər ki, bizim getmədiyimiz, açmadığımız o cığırı balaca qardaşımız Aslan getdi açdım. Çox istərdim ki, yəni süfrə arxasında onları görəm, mətnin o hissəsini əlavə etmək istəyərdim. Bu qədər. Mənə elə gəlir ki, başa salmadığım, başa düşmədiyiniz elə bir şey qalmadı. Yaradıcı təqdim etmə, bu da nədir? Bunu da hər dəfə sizə demişəm, səs tonunun qalxması, müəyyən bir hissəsini deyir, dəftərinizə köçürdün, səs tonunun qalxması və MS işarəsini göstərin. Məsələn, baxın, buradan elə deyim, bax, bu son hissədən baxıram, buradan nənə nə deyir, ay aslan, aslan, səs tonları qalxır, dur, yenə səs tonu qalxır, dur, get, bulaqdan su gətir. Artıq neyinir? Səs tonu düşür. Bulaqdan su gətir. Çay qoyaq, içək. Səs tonu düşdü. Evdə bir gilə suyumuz yoxdur. Yoxdur da səs tonumuz yenə qalxdı. Aslan yerindən sıçrayıb qalxdı. Burada yenə bu artıq bu hissədə olmur. Çünki əsasən dialoqlar da olur. Boy, burada səs tonu qalxır. Boy. O qədər qar yağdı ki, yağıb ki, dedim. Yol iz görünmür. Sadəcə bu virgüllərdə pauzadır. Virgül hissələrdə pauzadır. Dedi də pauzadır. Bax dedi də pauzalarda. Qoy bulağa iz düşsün. Yenə pauzadır. Sonra gedib gətirərəm. Səs tonu aşağı düşür. Virgül hissələrdə qoyasız. Dur. Get. Bax bu getdən sonra burada yenə pauzadır. Bulaqdan su gətir. Yenə pauzadır. Çay qoyaq içək. Səs tonu düşür aşağı. Evdə bir gilə də suyumuz yoxdur. Yenə səs tonu düşür. Bu şəkildə. Ümid varam ki, hamı işləyə bildim. Videonu bəyəndinizsə, bəyənməyi unutmayın. Baxın, mən sizə bu şəkildə tez-tez, qaça-qaça, tez-tez videolar çəkirəm ki, siz heç bir dərsdən geri qalmayasınız. Yəqin ki, siz də mənə dəstək olmaq üçün videoları bəyənəcəksiniz. Abunə olmayanlar tez bir şəkildə abunə olun, paylaşın ki, əhatə dairəmiz böyüsün, genişlənək və sizin üçün daha maraqlı videolar çəkim. Yəni, verəcəyiniz ola bilər hansısa bir sual olarsa, suallar da mütləq təbii ki, aşağıda yorumlarda qeyd edə bilərsiniz. Mütləq bəyənməyi unutmayın, bəyəndinizsə. Bəyənməyənlər bizi tərk etsin, bəyənənlər də abunə olsun. Bu qədər. Təşəkkür edirəm sizə. Yadınızdan çıxmasın. Yadımdaykən deyim sizə, İvanuşka kinosuna baxmağı unutmayın. Çox gözəl kinodur. Tövsiyə edirəm. Xoşunuz gələcək. Baxın. Çox gözəl kinodur. Əsl bayram abi havasını yaşayacaqsınız. Bu qədər. Təşəkkür edirəm. Hər birinizə dərslərinizdə uğurlar arzulayıram. Sağ olun, uşaqlar.